Bismillahirrahmanirrahim. Bağışlayan ve mehriban Allah'ın adıyla. Kal Resulullah sallallahu aleyhi ve alihi ve sellem. Ve huve şehrud dua. Hazreti Peygamber buyurur, Ramazan ayı dua ayıdır. Yani Ramazan'ın adlarından biri de dua etmek ve Allah'a çağırmak dua ayıdır. Başka bir hadiste Hazreti Peygamber buyurur, Kal Resulullah sallallahu aleyhi ve alihi ve sellem. وَرَفَعُ إِلَيْهِ اَيْدِيَكُمْ بِالدُّعَاءِ فِي اَوْقَاتِ الصَّلَاتِكُمْ فَاِنَّهَا اَفْضَلُ السَّاعَاتِ يَنْظُرُ اللّٰهُ عَزَّ وَجَلَّ ف۪يهَا بِالرَّحْمَةِ اِلَى عِبَادِهِ يُجِيبُهُمْ اِذَا نَأَجَوْهُ وَيُلَبِّيهِمْ اِذَا نَأَدَوْهُ وَيُعْتِيهِمْ اِذَا سَأَلُوهُ وَيَسْتَجِيبُ لَهُمْ اِذَا دَعَوْهُ. Hazreti Peygamber buyurur, əllərinizi dua etmək üçün namaz vaxtlarında göyə qaldırın. Çünki namaz vaxtları ən gözəl anlardır. Bu anlarda Allah Teala öz bəndələrinə rəhmət nəzərlə baxıb, onu çağırarkən onları cavablayır, onu səslərkən ləbbeş deyir və dua edərkən müstəcəb edir. Yəni namaz vaxtlarında Allah duaları daha tez qəbul edər və daha tez eşidər. Və ən gözəli də namazdan sonra, namaz qurtardıqdan sonra Allah'a dua etməkdir və Allah'dan istəməkdir. Bugün Allah'ın izniyle duanın ədəb ərkanı, dua etməyin şərtləri və duanın qaydası barəsində söhbət açacaq. Bəzən bizə çox sual olur ki, mən dua eləyirəm, Allah'dan istəyirəm və Allah özü də Quran-ı Kerimdə buyurur, məndən istəyin, çağırın, mən verəcəm. Bəs necə olur mənim dualarım qəbul olmur? Və bunun bir çox səbəbləri var. Biz inşallah gələcəkdə başqa bir hədislərdə duanın qəbul olmaması barəsində olan hədisləri də sizlərin nəzərinə çatdıracaq. Amma onlardan əvvəl biz istəyirik duanın ədəb ərkanı barəsində danışaq və ən mühüm məsələlərdən bilir ki, biz dua etməyin ədəb ərkanı və şərtlərin bilmirik. İnşallah bu günləri bir neçə şərti sayacaq. Birinci şərt bundan ibarətdir ki, dua edərkən dəstəmazlı olmaq. Və duaya başladıqda Bismillahirrahmanirrahim deyilməlidir. Yəni, əgər insan duaya və ümumiyyətlə hər bir işində Allahın adı ilə başlasa, o iş faydalı olar. Hazreti Əmirəl Müminin buyurur, o işlər ki, yaxşı işlər ki, ola ümumiyyətlə hər hansı bir iş ki, ləm yuzkar fihi ismullah huvə əbdər. Ağa buyurur ki, hər hansı bir işdə ki, əgər Allahın adı zikr olunmasa, o iş faydasızdır, yəni sonsuzdur, yəni faydasızdır. Və ona görə də hədislərdə bizə tövsiyə olunan odur ki, hər bir işə Allahın adı ilə başlayaq. İkinci şərtlərdən biri Allahın adlarını dilə gətirib, onu çağırmaq. Yəni duanın əvvəlində Allahın rəhmətini, əzəmətini, kəramətini və s. adlarını yad edib duaya başlanılmalıdır. İnsan gözəldir ki, yəni dua edərkən Allahdan hər hansı bir şey istəyərkən ona uyğun adı ilə Allaha çağırsın. Əgər Allah insan Allahdan Allahın rəhmətin özünü istəyirsə, məsələn, yaxşıdır, ya Rəhman, ya Rəhim, bu formada Allaha müraciət edəsən. Yo, Allahdan ruzi istəyir, ən gözəli budur, deyəsən, ya Rəzzaq, Allahumma əntə xeyrul raziqin, Allah sən ruzi verənlərin ən gözəlisən. Bağışlanmaq istəyir, məsələn, ya Qafur, Allah sən bağışlayansan ki, Allaha bu formada müraciət etməyi daha gözəldir. Üçüncüsü, Peyğəmbərə və Əhl-i Beytinə səlam, səlavat göndərmək. Həzrət Əmirəl Müminin buyurur, dua edərkən duaların əvvəlində və axırında Peyğəmbər və onun Əhl-i Beytinə səlavat göndərdikdə Allah Taala həmin duaları mütləq qəbul edər. Çünki hər kim Peyğəmbər və Əhl-i Beytinə səlavat göndərsə, mümkün deyil ki, Allah duanı, o səlavatı qəbul etməsin. Ola bilməz ki, Allah duaların əvvəl və axırını qəbul edib, ortasını qəbul etməsin. Dualarda Allaha şəfi gətirmək, yəni Allahdan Peyğəmbər və Əhl-i Beytinin hörmətinə, onların məqamına xatir Allahdan nəyəsə istəmək. Dua edərkən insan öz günahlarını Allah qarşısında dilinə gətirib, bağışlanmasını diləməlidir. İnsanın Allah qarşısında günahını dilinə gətirməsindən Allahın xoşu gəlir. Belə olduqda həmin şəxs Allah Taalayı daha tez bağışlayar. Yəni Allahın xoşu gələr insan özü öz günahını öz dili ilə etiraf etsin.
Ve Allah sevər ki, insan onun qarşısında yalnız öz günahlarını dilə gətirsin. Amma nəinki bəzi insanlar görsən deyirlər, mən günahımı filan kəsin yanında danışdım, Allahım bundan xoşu gəlməz. Və bu bəyənləsi bir iş deyir ki, insan öz günahını kiminsə qarşısında etiraf eləyə və kiminsə qarşısında öz günahından danışa. Digər şərtlərindən biri dua etməyə başlamazdan öncə insan heç olmasa iki rükət namaz qılmağı daha yaxşıdır, müstəhəbdir. Və yedinci, yəni digər şərti isə sızıltı ilə yalvara-yalvara dua etmək. Çox yaxşı olur ki, insan Allah qarşısında sızıltı ilə və acizanə formada Allahdan dua eləsin, Allahdan istəsin. Yəni, nalə eləsin, bu formada Allahdan istəsin, Allaha çağırsın. Bir əhvalat deyib sözümüzü inşallah tamam eləyirəm. Həzrəti Süleyman ə.səlamın dövründə bir şəxs bir quş almışdı, bir bülbül almışdı, bülbülü qəfəsdə saxlayırdı. Bülbül hər gün oxuyurdu, cəh-cəh vururdu, bu şəxsin xoşuna gəlirdi. Və bir müddətdən sonra bu bülbülü həyətdə çıxarmışdı. Azadlıqda olan bir bülbül gəlib bunun qəfəsinin üstündə oturdu və o qəfəsdə olan bülbüllə bir söhbət elədilər. O azadlıqda olan bülbül gedəndən sonra qəfəsdəki bülbül öldü və belə deyə, daha doğrusu yəni heç bir şey oxumadı. Həmin şəxs həmin bu bülbülü götürüb Həzrət Süleymanın yanına gəldi və Həzrət Süleymana belə buyurdu ki, mən bu bülbülü almışam. Bu bülbül hər gün oxuyurdu, cəh-cəh vururdu, mənim xoşum gəlirdi. İndi oxumur. Mən daha bundan xoşum gəlmir. Həzrət Süleyman bülbüllə danışdı. Bülbüldən sual elədi ki, daha niyə oxumursan? Bülbül Həzrət Süleymana bu formada buyurdu ki, ya Süleyman, mən qəfəsdə olan bir dənə quşam. Azadlıqda olan bir dostum gəlib mənə belə bir söz buyurdu ki, sən qəfəsdə nalə eləyirsən, sızıldayırsan, yəni sən demə əksinə bülbül oxumur, qəfəsdə nalə eləyirmiş, fəryad eləyirmiş. Öz azadlığın tələb eləyirmiş. Və deyirsən, bu formada nalə eləyirsən, bu da sənin naləndən ləzzət alır. Sənin o fəryadından, üsyanından, sənin o sızıltından, giləylənməyindən neyini ləzzət alır. Sən oxuma və bu səni azad eləyəcək. Həzrət Süleyman bu şəxsə əmr eləyir ki, bu quşu azad elə. Və həqiqətən də bu formadadır ki, yəni bunun biraz məntiqlə düşünsə belə anlaya bilərik ki, bizim də ruhumuz, yəni bu bədənimizdə qəfəsdədir. Və Allah bu ruhumuzu, bu bədənini qəfəsdə qərar verib və ruhumuz bizim ağladıqcan, sızladıqcan, Allaha dua etdiyicən Allahın xoşu gəlir və Allah ondan ləzzət aparır ki, bəndə qarşısında sızıldayır, ağlayır və Allaha yalvarır və acizanədir və Allaha nalə eləyir. Biz həqiqətən də ruhumuz Allaha nə qədər yalvarsa, sızıldasa, cismimiz Allahdan nə qədər özünü acizanə göstərsə, bu Allahın xoşuna gələcək və Allah bizi daha da sevəcək. Allahın verir izzət və cəlalına Allah bizi həqiqi bəndələrindən və sevilən bəndələrindən qərar versin. Hüseyn, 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 Hüseyn.